Ağsaqqal, xeyirli olsun, Sağ ol, xeyirli Allah olsun, has xeyirli olsun. Bəyəndim, çox bəyəndim. Salam. Gördün, Ağsaqqal xeyir dua da verdi. Qardaş, buzovna Musa Nağıyev kisəsində, eləmi? Sağlam ol. 5 sotun içində şəxsi tikilidir ha ev, şəxsi tikilidir. Prosta asfalt olunub çıxıb satışa. Ağsaqqal xeyir dua da verdi. Kim alsa Allah xeyir. Otaqlar da böyükdür. Ha. 150 kvadrat evin içidir. Bəli. Gönül hoşluğuyla. Çox sağ ol, sağ Kim ol. olur olsun. Amin, amin, amin. Amin. Həyətinə 2 dənə maşın girir. Hovuzumuz həyətdə mövcuddur. 4 dənə. Mehribançılıq olsa 4 dənə yox, 3 dənə girər. Manqalı, evin arxasında bax belə boşluğu da var. Yəni yaşıllığı. Nə bilim, istəyirsiniz başqa ağac əkmək istəyirsiniz, götürək. Elə deyil. Evimiz də yaxşı evdir ya, qəşəng havalandırması zadı hamısı qaydasındadır. Qəşəng tikilib, hamısı yəni standartlara uyğundur. Elə belə yəni o vaxtın tikilisidir, təmir olunub qəşəng. Hamısı qayda qanunla tikilibdir. Hamısı cütdaşı, kəməri, çornub katı, hamısı var. Neyniyək? Otaqları göstərək. Qalx. Ağsaqqal icazə versə içəridə göstərək. Buyur, buyur. Sağ ol, sağ ol. Sağ ol, var ol. Ya Allah. Ha ki göstərək də ki baxsınlar. Hörmətli izləyicilər, bəyən işarəsini basmağı unutmayın. Bir dənə qonaq otağına var qurban sənə. Hardasa bir 12-nin 6-yadır paşdı. 62-63 kvadrat qonaq otağıdır. Sonra evimiz hamısı istipoldur. Materiallar, stroy materiallar hamısı yaxşıdır. Bax, hamısına baxın da fikir verin. Mətbəx bax belə vəziyyətdədir. İndi bura yəqin ki, hə, metlaq hissəsi. Mətbəximiz. Sonra balaca otaq yoxdur burada. Elə ən balaca otağı bax budur. Bundan balaca otaq yoxdur. Qiymətimiz 250 mindir. Sənədlərimiz nə vəziyyətdədir? Paket kopçadır qardaş. Paket kopça yəni torpaqdır evdə. Bu ikinci yataq otağıdır. Qəşəng divar kağızları var. Hə? Aa, hara açılacaq, qonşuya açılacaq. Bura sənə üçün xırdalan masajı zat deyir ki, qurban sənə, buzovna deyir bura. Hə. Bura baxdıq. Sonra bir dənə bura baxaq, sanuzel baxaq, sonra otağa baxaq. Sanuzel, aksesuarları hamısı var. Koridor döşü qurban sənə uzunluğuna bax, başlayır 20 metrdir. 150 kvadrat evin içidir. Çölü 168 kvadrat metrdir, çöldən çölə. Bu da sonuncu yataq otağı, ən balaca otaq budur. Ən balaca otaq ha. Vəssalam, göstərdik ağsaqqallar, sənin evi. Sağ ol. Görək indi müştəri çıxsın, gətirək inşallah. İnşallah. Qiymət 250 mindir. Yəqin ki, indi endirimi də olacaq. Hə, sənədlər də ki qaydasında. Baxın görün. Qardı. Sağ olun.